Ümumiyyətlə mən sizə suallar verəcəm. Siz şkalada deyəcəksiniz, yəni 0-dan 4-ə qədər. Tamam. Buna biz psixoloji check-up deyirik. Yəni sizdə olan vəziyyəti aydınlaşdırmaq üçün. Mən bir şey xahiş eləyəcəm sizdən. Üzü kameraya dayanın, bizim tamaşaçılarımız sizin gözəl üzünüzü görsünlər. Onda belə duraq. Çalışacağam. Gəl buraya. Bəlkə burada əyləşəsiniz. Olar elə bir şey. Salih xan, bəlkə burada əyləşəsiniz. Narahat olmayın, narahat olmayın. Belə daha yaxşı. Mən sizə sual verəcəm. Siz mənə, sizdə o vəziyyət hansı bal? 0-4 arası neçə üzrə? Ən yüksək 4-də. Ən aşağı 0-dır. Ən pis 1-2-3, ən normal 4-dür. İcazə verirsiniz də? Buyurun. Baş gicələnməsi və bayılma. Yox. Sıfır. Sıfır. Aha, çox gözəl. Sinə və ürək hissəsində ağrılar. Sıfır. Sıfır. Məddə və ürək bulanma, məddə ağrıları və ürək bulanma. Yox, sıfır, şükür Allah. Yaxşısınız ki, siz soyuq və istilik basması. Müəyyən vaxtlarda. Məsəl üçün, nə qədər ola bilir? Çox yorğun olanda, çox məsələ. Okey, dəyərləndirmə nə qədər olur 0-dan 4 arası? Haradasa belə də 1%, 2%. 1. Bədəninizin bəzi yerlərində iynələnmə halı. Yox. Bədəninizin bəzi yerlərində zəiflik, güçsüzlük. Yox, məndə fiziki güçsüzlük olmur, mənəvi güçsüzlük olur. Yəni, çox gözəl. İynələmə var, o iynələmə. O belə olmur, o adamların iynəsi var, belə sözlə atırlar, ondan olur, çox olur. Siz onları önəmsəməyin də, siz qəbul etməsəz, o sizə dəyməyəcək. Hadisələri yada salmaqda çətinlik. Niyət, şükür Allah, sıfır. Görsünüz, Ülkər xanım deyir ki, yaxşı deyiləm, amma hələ ki, çox yaxşıdır. Yox, mənəvi psixoloji durumum ola bilər, bir depresiv ola bilər. İndi hal-hazırda o bizə izin verəcək ki, sizdə nədir? Görüləcək işləri ərtələmək. Var. Neçə bal? Həvəssizlik, 4. 4. Gördüyünüz işi bir və ya bir neçə dəfə yoxlamaq? Yox, 0. Qərar verə bilməmək? O, 4. Aha. Beyninizin bomboş qalması. 4. Diqqət cəmləməkdə çətinlik. Yox, onda problem yox. Aha. O beynimin boş qalması dərkən o nədir? Bəzən insan hiss eləyir, sanki bir boşluqdadır, beynim boş qalıb, yəni heç bir şey hiss etmirəm, duymuram. Nurani xalım gedəndə özü ilə aparacaq səni. Məni, mən bəlkə onda düzələm. Əslində, hər kəsinə ehtiyacı var da, hal-hazırda psixologa. Ümumiyyətlə, xaricdə də hər insanın bir psixologa var. Asanlıqla incimək, dəymə düşərlik. Aha, 4. Tez küsürsünüz. Yaman. O da belə deyildim, müəyyən şeylərdən sonra belə olmuşam. Həyatın müəyyən o... Etaplarından sonra. İnsanların sizi sevmədiyinə, sizə pis davrandığına inanma. Deməzdim hər kəs, nə bilim, yaxşı da olur, pis də olur, o nə tərsə deyəcəm. Yəni, o nə qədər siz düşünürsünüz, nə qədər ola bilər 0-4 arası ki, insanlar sizə pis davranır? Yox, onu 3-4 eləyim, mən pis görməmişəm. 4 yox, 4 ən dəhşətlidir. Yox, onu 1 eləyin, 1, yox, yəni o. Özünüzü digər insanlardan əksik hiss etmə. Olur. Nə qədər? Haradasa 2%, 3% belə olandır. 0-4 arası siz mənə deyin konkret. 0-4, 2 yazın. 2. Digər insanların yanında ikən səhv bir şey etməməyə çalışmaq. Özünü toparlamaq. Yox, məndə o yaxşıdır. Hələ 1 yazın. Mən özüm həmişə düzgün aparmağı bacaran anamam. Aha. Ən maraqlı test edirəm sizlə. Həyatınıza son vermə fikirləri. Əsla. Əsla. Yalnızlıq hissi. 4. 4. Özünüzü kefsiz, kədərli hiss etmə. 3. Heç nə ilə maraqlanmamaq. Tez-tez olmur, amma olanda olur. 3. Gələcəklə əlaqədar ümitsizlik duyğuları. Çox olur, tez-tez olur. Nə qədər? 3 yazın. Dəyərsizlik hissi. Dur, intihar eləyəcək bu dəqiqə. 3. Daha bundan sonra bayatı mən neyinirəm? Tonuncu sualımızı da mən bunu deyiləyəm. Təqribi xanımdakı vəziyyət aydındır. Asanlıqla hirslənib özündən çıxma.
Asanlıqla, bəli. O haradasa 2 olur məndə. Çünki çox tez çıxıram. Nəzarət edə bilmədiyiniz özündən çıxmalar, hirs partlayışları. Net, 4. Elə olmur. Olmursa 0. Yo, bir 0-0. Yəni özümü idarə edə bilirəm. Bir başqasına zərər vurmaq, yaralamaq. Əsla. Xətrinə deyə bilərəm. Amma tez-tez mübahisəyə girmək. Yox, 0. Əslində biz xanımla bir neçəsini etdik burada. Daha çox özünü göstərən depressiya vəziyyətidir. Sizə başlayan depressiyalarınız ola bilər başlasın. Yəni başlayıb, amma çalışın ki, depressiyanı özünüzdən uzaqlaşdırasınız. Çünki insanlar, Salih xanım çox zaman depressiyanı çox depressiyadayam keçər və yaxud da söz gəlişi olaraq mən depressiyadayam deyəsən deyirlər. Amma əslində depressiya xəstəlik halını alanda doğrudan da çox acınacaqlı vəziyyət yaradır. Ona görə məncə siz əslində bir psixoloqla bir neçə terapiyalar alın. Hələ psixoloqsa sizdə gələriz. Əslində bu depressiv vəziyyət məndə belə olmayıb da. Müəyyən həyatda yaşadığım anlardan sonra belə bir vəziyyət alınıb. Onu biz artıq ikimiz söhbət eləyərik sizdə.